Bura bir nəsarxod ərazisidir. Əli İsadə küçəsi. Sağ tərəfdə dayanma durma qadağan deyil. Sol tərəfdə dayanma durma qadağandır. Niyə görə bu binəçi qanunu qoydular? Kanalımıza müraciət edən Amil Əkbərov deyir ki, Xəzər rayon Binə qəsəbəsi Əli İsazadə 3 ünvanında yolun sağ hissəsində dayanma durma qadağan olmadığı halda sol hissəsində bu qadağan edilir və sürücülər orada dayanan zaman cərimə edilir. Şikayətçi kanalımız vasitəsilə aidiyyatı qurumlara səslənərək məsələ ilə bağlı tədbir görülməsini və bu durumun aradan qaldırılmasını xahiş edir. Daha ətraflı video sujetdə. Bura Binə sarxod ərazisidir. Əli İsadə küçəsi. Sağ tərəfdə dayanma durma qadağan deyil. Sol tərəfdə dayanma durma qadağandır. Yani düşürsən, saxlayırsan aptekə getmək üçün bura sol tərəfdir. Aptekə getmək istəyirsən, dükana getmək istəyirsən, gəl görsən yazılırlar. Yani saxlamaq qeyri-mümkündür. Xahiş edirəm buna bir dənə köməklik eləyəsiniz. Hər yer vasitəsilə yuyan qeyri mümkündür də. Sizdən xahiş edirəm, bir dənə atana görə kömək eləyəsiniz. Sol tərəfdən yəni saxlama mümkün deyil. Binənin mərkəzindən 500 metr qabaqda, binənin mərkəzində bütün maşınlar hamı saxlayır. Burada saxlamaq mümkün deyil. Niyə görə bu binəçi qanunu qoydular? Üst zolaqlı yoldur. Sizə zadə küsəsidir.